Bir mövsüm səndən işlədim. Aha. Canın sağ olsun. Aha. Əziyyət çəkdim. Aha. İndi tamaşaçıların sevgisindən reytinq qazandıq. Aha. İndi bu mövsüm mənə maşın almasan, mən daha səninlə bir yerdə işləməyəm. Nədən? Başlayıb bu, yox, yaxşı gəlib. Yox, oğul, yaxşı gəlmisən. Yəni deyirsən ki, sən də proqrama rəng qatdı, reytinq qazandıq. Bəli. Maşın olmasa, maşın olmasa Bartu da daha yoxdur. Bir yerdə səndə olmasın. Burada olmayacaq. İndiyənə qədər Bartu var idi ki, Zaurun reytinqləri. Yeganə aparıcıyam ki, 30 ildir bu sferadayam. Yenə mənəm, mənəm Ad deyirəm. günümə qədər deyirəm, ad günümə qədər olmasa gedirəm. Əlini sıxıram. Yəni 30 il özüm reytinq qazandım tək başına. Martın 9-u həmin Zaur komandası. Bəli. Martın 9-u birinci gün elə səhnəni burada da tərk edirəm. Martın neçəsi? 9-u. 9 ad günündür. Nə bilim, qulağıma deyəni bir iki hava deyin qulağıma görüm nə deyirsiniz. Nə deyim bu uşağa, nə cavab verim. Və dostlar, baxarıq ona.